Zəfər Forumu Sabirabad Mədəniyyət Evində təşkil olunub. Forumda Prezident Administrasiyasının məsul əməkdaşları, Müdafiə Nazirliyi və İcra Hakimiyyəti orqanlarının rəsmiləri, şəhid ailə üzvləri, müharibə iştirakçıları, Azərbaycan ordusunun hərbi qulluqçuları, qeyri-hökumət təşkilatlarının, eləcə də ictimaiyyət nümayəndələri fəal iştirak ediblər. Qonaqlar tədbirdən öncə Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüb Şəhidlər Xiyabanını ziyarət ediblər. Tədbirdə görkəmli dövlət xadimi Heydər Əliyevin və Respublikamızın ərazi bütövlüyü uğrunda şəhidlik zirvəsində olan vətən oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Forum iştirakçıları adından Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət olunub, xalqımıza zəfər sevincini yaşatdığına görə dərin ehtiram ifadə olunub. Şəhid sancılan və azadlıq meydanında keçirilən möhtəşəm hərbi paradda nümayiş olunan zəfər bayrağımız Biləsuvar, Gəncə, Ağstafa, Ağdam, Qusar, İsmaillı bölgələrini əhatə etdi və həmin şəhərlərdə, rayonlarda bütün demək olar ki, rayonların şəhid ailələrinin üzvləri, qazilərimiz, vətən müharibəsi iştirakçıları, hərbi qulluqçular, qeyri-hökumət təşkilatının nümayəndələri, ictimaiyyətin nümayəndələri iştirak etdilər. Bugün bizim zəfər bayrağımız Sabirabadda keçirilən zəfər forumundan Bakı şəhərinə yola salındı. Qeyd edək ki, yekun forum Bakı şəhərində baş tutacaq. Aydın Yavərzadə, İlgiz Abdurrahmanlı, Dünya TV.